Salam değerli kanal izleyicilerimiz. Kanalımıza hoş gelmişsiniz. Sabunçu rayon Maştağı qəsəbəsində Maştağı notariusun yanında 3 otaq həyət evi satışa çıxıb. Ev 2 sot torpaq sahəsində inşa olunub. Mərkəzi yolun kənarında yerləşir. 8 daş kürsülü və cüt daşdır. Evin kommunal xətləri və kombi xətləri çəkilib. Qiymət videomuzun aşağı hissəsində qeyd olunub. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 4548 nömrəmiz ekranda da qeyd olunub. Daxil olduq evə. Ev koridor sistemi ilə tikilib. Girişdən sağ tərəfdə zal yerləşir. Zalın ölçüləri 4-ün 6-yadır. Bura mətbəxdir. Mətbəxin ölçüsü 4-ün 4-ədir. Və yataq otağı. Ev gördüyünüz kimi yeni tikilidir və hal-hazırda yaşayış yoxdur. Bu da yataq otaqlarından biri. Və koridorda sonda sanuzel yerləşir. Dəyərli kanal izləyicilərimiz, bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumatlı olmaq üçün bu videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.